Dünya şöhretli ulduz Justin Bieber ve Hailey Baldwin 2018. ilin sentyabrında münasebetlerini resmileştiriblər. Bir il sonra ise toyları olup. Növbəti addım valideyn olmaqdır. Bunu sevgililer 2020. ile planlaştırıblar. İlk azın Ru Hello magazine.com'a istinaden verdiği habere göre bu barədə Justin özünün Instagram sayfasında yazıb. Belə ki, o dünən Hailey'nin 23 yaşı tamam olması münasibətilə ikisinin şəklini paylaşarak təbrik statusu yazıb. Ad günün mübarək, balam. Sən məni hər gün daha yaxşı olmağı istəməyə həvəsləndirirsən. Sənin yaşama tərzin, həyatın möhtəşəmdir. Məni hər halınla çox ehtiraslandırırsan. Gələn il uşaqlar. Təbrik mesajını Hailey cavabsız qoyub. Hazırda o bütün diqqətini model biznesinə yönləndirib.